yatırsan deyir əhsən. Orucuda yatırsan deyir əhsən. İbadətdir yatmağın. Adamın yatmağı da ibadət olar. Bəli, yatırsan ibadət edirsən. Ne işin var? Mənim bəndənlə işin olmasın. Yaxşı bəndə de o bəndə. Yatır. Hələ yatana deyir yaxşıdır. O yaq qalını bir ibadət edənə görə nələr deyir. Allah sizi ilə belə davranır. Allah neynəsin bizi ilə? Neynəsin Allah? Mən hərdən fikirləşirəm. Allah bəndə ilə necə davransın? Bundan o tərəfə nə davranmaq olar ki? Onun üçün Peyğəmbər buyurur. Huva indallahi əfzəlü şuhur. Bu aylar içərisində ən fəzilətli aydır. Və əyyəmuhu əfzəlül əyyam. Günləri ən fəzilətli günlərdir. Və ləyalihi əfzəlül ləyali. Gecələri ən fəzilətli gecədir. Mən bilmirəm, indi nəfəs verəcək Allah. Yaşayacaq o gəlir günlər. 5-6 gün bilmirəm ki, nəsib olacaq bizə yoxsa yox. Gələcək o gecələr, o gündüzlər. Nəfəs alırsan o gecədə gündüzdə. Nə gözəl valla. Arxasıcan buyurur, saatuhu əfzəlu saat, saatları fəzilətli saatlardır. Huva şəhrun duitun fihi ilə ziyafətillah. Bu elə bir aydır ki, Peyğəmbər buyurur, Allah bu ayda sizi qonaq eləyib. Qonaq çağırır bu ayda sizi. Qonaq siz gedmək istəyirsiniz, Allah çağırdı. Mən bu cümə deyirəm sizə, Allah sizi qonaq çağırıb. Ramazan ayın birindən qonaqsınız, istəsəz gedərsiniz. İndi adam olacaq ki, səfərə çıxacaq ki, oruç tutmasın. O özü bilər, getmir də getməsin. Vardı məsələn, getdi 5 gün ki, səfərdə oruc olmaz axı. 5 gün gecəyə oturacaq başqa yerdə ki, oruç tutmasın. İndi istəmir də Allahın qonağı olsun. Özü bilər, neyimizə gərək. Onu düz məcbur eləməyəcək ki, qonaq ol. Getsin də. Amma mən bu cümə sizə deyirəm, Allah sizi Ramazan ayın birindən qonaq çağırır. Dəvətnaməsini də Qurani Kərimlə göndərir. Ya eyhellezina amenu kutiba aleikumus siyam kema kutiba alellezina min qablikum. Bu da dəvətnamə.